Mən qeyd etmək istərdim ki, bir dəfəlik ödənişlərin həyata keçiriləcək şəxslərin dairəsi əsasən 5 qrupa bölünür. Birinci qrup, qeyd etdiyimiz kimi, 97-ci ilin avqustun 2-sinə dək Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar gedən döyüşlərdə aldığı xəsarətdən əlilliyi müəyyən edilmiş şəxslərdir. İkinci kəsim olaraq, 97-ci ilin avqustun 2-sinə dək hərbi xidməti dövründə və yaxud toplanışda olduğu dövrdə aldığı xəsarətdən əlilliyi müəyyən edilmiş şəxslərdir. Üçüncü kəsim şəxslər vaxtı ilə qeyd edilən səbəblərdən əlilliyi müəyyən edilmiş, lakin sonradan təkrar əlilliyi müəyyən edilməmiş, yəni reabilitasiya olunmuş şəxslərdir ki, buradan da biz dövlətimiz tərəfindən nə qədər bu qaydalarda və yaxud bu ödənişlərin verilməsində humanist yanaşıldığının bir daha şahidi oluruq. Dördüncü kəsim vaxtı ilə bu ödənişi almış, lakin həmin ödənişin məbləği cari fərmanda və yaxud qaydalarda müəyyən edilmiş məbləğdən az olan şəxslərdir. Yəni, əgər şəxs əvvəlki dövrlərdə, bu məbləğlər müəyyən edilməmişdən əvvəlki dövrlərdə sığorta ödənişi alıblarsa və həmin sığorta ödənişinin məbləği cari fərmanla müəyyən edilmiş məbləğlərdən daha azdırsa, həmin şəxslərin də hazırki fərmanda müəyyən edilmiş məbləğdə sığorta ödənişi alma hüququ yaranır. Və 5-ci kəsim isə bu şəxslərin vərəsələridir. Yəni, əgər həmin şəxslər, əlilliyi müəyyən edilmiş şəxslər vəfat ediblərsə, həmin şəxslərin vərəsələri bu ödənişləri alma hüququ qazanırlar. Mən bir faktı da diqqətə çatdırmaq istərdim ki, əgər şəxsə vaxtı ilə bir neçə 50 dərəcəsi müəyyən olunubsa və yaxud da şəxs həmin dövrdə aldığı xəsarətdən xəsarətə görə həmin şəxsə birinci dərəcə əlillik müəyyən olunubsa, sonradan reabilitasiya olunub ikinci dərəcəyə və yaxud üçüncü dərəcə əlilliyə həmin şəxs əlillik müəyyən olunubsa, həmin şəxslərə ödənişlər aldığı ən ağır 50 dərəcəsinə görə, yəni ən yüksək 50 dərəcəsinə görə ödənişlər veriləcəkdir. Yəni, qeyd etdiyimiz misal üzərində şəxsə birinci dərəcə əlilliyə görə, yəni ən yüksək məbləğdə sığorta ödənişinin verilməsi nəzərdə tutulur.